İran xarici siyasətində də son zamanlar aktivləşib bu daxildəkilər fonunda. Söhbət Azərbaycan sərhəddə təlimlərin keçirilməsindən sonra indi də Türkiyə ilə təlimdə hazırda keçirilən təlimlərdən gedir. Dünəndən, ötən gündən başlayıb bu təlimlər. Sizcə bu qarşılıq fonunda xarici siyasətə bu qədər köklənib, mesajlar ötürmək niyyəti nədən irəli gəlir? Bu hansısa bir xof durumu yoxsa nəsə başqa bir məqam var burada? Bilirsiniz, dedi, çox zaman bu qeyri-demokratik dövlətlər, xüsusən ki, avtoritar rejimlər adətən öz daxilində olan vəziyyəti sakitləşdirmək üçün hər hansı bir xarici ekspansiya, yaxud da ki, xaricdə hər hansı bir müəyyən əməliyyat keçirməyə çalışırlar ki, bu daxildə olan vəziyyəti sabitləşdirsinlər. Və bugün İranın əlində xarici ölkələrində heç bir ilə müharibə yaxud da ixtişaş aparmaq imkanı olmadığına görə o da bunu ancaq təlimlərdə görür. Və bugün İran siyasi aləmində Azərbaycanla münasibətlərin qabardılması, Azərbaycanın güya İsrail və Amerika Birləşmiş Ştatları ilə əlaqələr yaratması, yaxud da ki, İranın Ermənistanı bu cür dəstəklənməsi, mən hesab edirəm ki, müəyyən mənada elə daxildəki ixtişaşlardan qaynaqlanır. İran bu vasitələrlə, xaricdə yeritdiyi siyasətlə daxildəki auditoriyanı sakitləşdirmək istəyir. Yəni, diqqəti başqa istiqamətə çəkmək istəyir. İstiqamətə çəkmək istəyir, amma təbii ki, bu mümkün deyil. Və eyni zamanda, əgər diqqət yetirmişsinizsə, Azərbaycan məsələsini qaldırır və sanki Azərbaycan dövlətini, Azərbaycan Respublikasını orada yaşayan Azərbaycanların gözündən salmağa cəhd edir, çalışır. Və mən düşünürəm ki, bu elə İranın 79-cu ildən bəri apardığı siyasətdir və buna heç vaxt nail olmayacaq və bundan sonra da nail olmayacaq. İran, Ermənistanla münasibətlərin inkişaf etdirilməsində qorxduğu ən böyük qüvvə daxildə yaşayan azərbaycanlılardır və ona görə də həm təlimlər aparanda, həm də ki, Ermənistanla münasibətlərin inkişaf etdirəndə bir tərəfi gözü Azərbaycandadır ki, Azərbaycan tərəfindən hansı reaksiyalar gələcək. Və mən düşünürəm ki, Azərbaycan Respublikası Prezidentinin son çıxışı da göstərdi ki, artıq Azərbaycanda səbr kasası dolub və artıq Azərbaycanda öz əlində olan imkanlarından adekvat istifadə edəcək. Elə orada yaşayan azərbaycanlılar üçün və səsləndiyi fikirləri mən diqqətə çatdırmaq istəyirəm. Çox sağ olun da. Minnətdar olaraq, əgər əlavəniz yoxdursa təbii ki. Təbii ki, əlaqəm ondan ibarətdir ki, bu Azərbaycan və İran münasibətlərinin hansı istiqamətdə inkişaf edəcəyi haqqında çoxlu suallar verirlər auditoriyalarda və mən düşünürəm ki, Azərbaycan bundan sonra və uzun müddət İranın, belə demək mümkünsə, nazilə oynayıb və İrana qarşı çox ciddi fikirlər səsləndirməyib. Amma hesab edirəm ki, bundan sonra vəziyyət tamamilə dəyişir və İranın Ermənistanla münasibətlərinin daha da inkişaf etdirilməsi və Azərbaycanı Ermənistanın sərhədini öz sərhədi kimi qorumağı və Azərbaycana bunu qırmızı xətt kimi elan etməsi, mən düşünürəm ki, Azərbaycan tərəfindən də çox ciddi şəkildə qiymətləndirəcək və artıq bizim siyasətimizdə İranla münasibətdə müəyyən dəyişikliklər edilməlidir və artıq edilir.